Kürdəmirdə avtomobil açdı, xəsarət alanlar var. Hadisə rayonun Xırdapay kəndində qeydə alınıb. Belə ki, Mercedes markalı avtomobilin sürücüsü həmin kənd yolunda hərəkət edərkən qəfildən idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı avtomobil yararsız vəziyyətə düşüb və avtomobildə olan rayonun Yeni kənd sakini 1996-cı il təvəllüdlü Məmmədov Ziyad İlqar oğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı dərhal təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanası sına aparılıb və həkim nəzarətinə götürülüb. Hazırda fakt araşdırılır.